İyunun 22-si Dahi Bülbülün anadan olmasını 125 illiyə Azərbaycanın bir çox mədəniyyət ocaqlarında qeyd olunub. Əsas tədbir isə Şuşada, dünya şöhrətli sənətkarın ev muzeyində. Daha dəqiq, muzeyin həyətində yeni inşa edilən 250-300 nəfərlik yay konsert salonunda qeyd olunub. Həmin gün vokalçıların Bülbül adına 8-ci beynəlxalq müsabiqəsinin qaliblərinin adları açıqlanıb. Onların mükafatlandırılma mərasimi və ifalarında ibarət qala konsert keçirilib. Görkəmli müğənni Azərbaycan Vokal Məktəbinin banisi, Seri Xalq Artisti Bülbülün anadan olmasının 125 illiyinə həsr olunan vokalçıların Bülbül adına 8-ci beynəlxalq müsabiqəsi qaliblərinin adları açıqlanıb. Müsabiqədə Azərbaycan, Rusiya, İsrail, Türkiyə, Monqolistan, Özbəkistan, Ukrayna, Meksika, Qazaxıstan və digər ölkələrdən 100-ə yaxın ifaçı iştirak edib. Şuşa yenə bir mötəbər tədbirə ev sahibliyi edir. Bugün Əfsanəvi dahi şəxsiyyət Bülbülün 125 illiyidir və biz hazırda Bülbülün ev muzeyindəyik, evinin həyətindəyik. 125 il əvvəl doğulduğu evinin həyətində. Bugün burada möhtəşəm bir konsert proqramı olacaq və bir neçə dəqiqədən sonra bu proqram başlayacaq və yanımda isə Fərhad Bədəlbəyli var və biz bu mötəbər tədbiri Fərhad müəllimlə müzakirə edəcəyik. Fərhad müəllim, xoş gördük sizi Şuşada, belə gözəl tədbirdə, belə gözəl yerdə. Ümumiyyətlə, Şuşa çox əhəmiyyətli tədbirlər ev sahibliyi eləyib işğaldan, azad olunandan sonra. Bugün də elə o əhəmiyyətli tədbirlərdən biri keçirilir. Bugün çox tarixli bir gündür. Çünki əvvəla bu Bülbül əminin evidir. Biz burada tez-tez olurduq. Süfrə açılırdı. Bülbül oxuyurdu. İndi isə mən Polad'ın əlbəttə fəaliyyəti qeyd eləmək istərdim. Bu faktçı hələ 2 ildə olmayıb. Baxın, nə qədər burada bərpa işləri aparılıb. Ev muzey tamamilə bərpa olunur. Hərəlik bu binalarda bərpa olunur. Bu səhnəni elimdir. İndi bu səhnə daima bir plaşatqa olacaq. Burada festivallar keçirəcək, burada folklor konsertlər, klasik konsertlər, poeziya günləri, yəni bütün Azərbaycanın mədəni həyatı burada məhz öz yerini tapacaq. Mən ona inanıram. Və əlbəttə bir də qeyd eləmək istərdim. Müsiflər heyətinin üzvlərindən super ulduzlar var. Burada oturanlar, bu insanlar, kişilər, qadınlar, onlar dünya səhnəsində çıxış edirlər. Marina, misal üçün, Metropolitan Operanın ulduzu idi, fakt New York'da. Venada. Yəni, demək istərdim ki, səviyyə çox yüksəkdir. Biz bilmirdik, Grand Prix kimə verək? Çaşmışıq, o qədər səviyyə yüksək idi. Mən şadım ki, bizim Bakı Musiqi Akademiyanın məzunu Həsənova, o qalib oldu və Grand Prix aldı. Müsabiqənin Grand Prix mükafatına Azərbaycandan olan Elmina Həsənova layiq görülüb. Digər mükafatçılar birinci yerə Monqolistandan Ankhbayar Enkbold, ikinci yerə Rusiyadan Nikita Volkov və Ukraynadan Olga Rudik, üçüncü yerə Qazaxıstandan Baluan Berkenov, Rusiyadan Aleksandra Sokolova, Azərbaycandan Həmid Əbdülov, dördüncü yerə Türkiyədən Ezgi Karakaya və Azərbaycandan Nigar Cəfərova layiq görülüblər. Müsabiqənin xüsusi mükafatçıları da müəyyən olunub. Bülbülün repertuarından Azərbaycan bəstəkarlarının əsərlərinin ən yaxşı ifası nominasiyasında Monqolistandan olan Patırdene Dorşsedin qalib olub. Ümid mükafatını Gürcüstandan Medeya Çikaşvili, tamaşaçı rəğbətini isə Rusiyalı Valeriya Latışova qazanıb. Qeyd edək ki, iyunun 16-sından etibarən start götürən vokalçıların Bülbül adına 8-ci beynəlxalq müsabiqəsinin bütün konsertləri Bakıda, mükafatlandırılma və qala konserti isə mədəniyyət paytaxtımız Şuşada keçirilib.
Bu ildə iştirakçıları beynəlxalq münsiflər qiymətləndiriblər. Münsiflər heyətinin sədri Rusiyanın xalq artisti Sergey Leferkustur, heyətə xalq artistləri Fərhad Bədəlbəyli, Siyavuş Kərimi, Murat Adıgözəlzadə, Dinara Əliyeva, Rusiyanın əməkdarınca sənət xadimi Dmitri Vdovin, əməkdar artist Mariya Mişrikova, Gürcistanın xalq artisti Teymuraz Quguşvili, Seri xalq artisti Mariya Stefyuk, Belarusun xalq artisti Anastasiya Moskvina və Qazaxstanın əməkdar incəsənət xadimi Azamat Jeltırguzov daxildir. Xatırladaq ki, Bülbül adına birinci beynəlxalq müsabiqə görkəmli müğənninin 100 illiyi ərəfəsində 1997-ci ildə Prezident Heydər Əliyevin müvafiq sərəncamı ilə keçirilib.